Göygöl rayonu ərazisində yerləşən Doppler meteoroloji radarının birbaşa müşahidə məlumatlarına əsasən qeyd edə bilərik ki, saat 14:00 radələrində Respublikanın qərb ərazilərində əsasən yağmursuz, lakin bəzi dağlıq ərazilərdə yağışlı hava şəraiti müşahidə edilir. Xüsusilə Kəlbəcər Laçın Daşkəsən Gədəbəy zonası üzərində topa yağış buludları izlənilir. Dövlət məlumatlarına əsasən qeyd edə bilərik ki, hal-hazırda Respublikanın qərb ərazilərində mülayim sürətli şərq küləkləri hakimdir. Növbəti 2 saat ərzində dağlıq ərazilərdə xüsusilə Daşkəsən Gədəbəy, Gəncə Qazax, Kəlbəcər Laçın zonalarında şimşək çaxacağı, lokal xarakterli yağış yağacağı gözlənilir. Dolu düşəcəyi ehtimalı var. Yağan yağışlarla əlaqədar olaraq çaylarda suluğun artacağı gözlənilir.